Bugün Bakı İdman Sarayında Ümumdünya Xüsusi Yay Olimpiya oyunlarına qatılacaq komandamızın yola salma mərasimi olub. Bakı İdman Sarayında Xüsusi Yay Olimpiya oyunlarına hazırlaşan atletlərimizlə görüş keçirilib. Gənclər və İdman Naziri Azad Rəhimov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Milli Olimpiya Komitəsinin Vitse Prezidentləri Çingi Hüseynzadə və Xəzər İsayevin qatıldığı tədbirdə Xüsusi Olimpiyaçılar nümunəvi çıxışlar nümayiş etdiriblər. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və Gənclər və İdman Naziri Azad Rəhimov Avropa Xüsusi Yay Olimpiya oyunlarının qalibi və mükafatçısı Həbib Tağıyevlə stolüstü tenis oynayıblar. Tədbir Qayğı Sağlam Nəsil İctimai Birliyinin nəzdindəki Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin yeniyetmə və gənclərinin iştirakı ilə hazırlanmış əyləncəli tamaşa proqramı ilə davam edib. Bizim üçün bu oyunlar, bu iştirak çox vacibdir. Biz istəyirdik ki, cəmiyyət, bütün azərbaycanlılar bilsinlər ki, həm də bu təbəqə, bu insanlar, bu gənclər də bizim ölkəmizin vətəndaşlarıdır və onlar bu cəmiyyətin üzvləridir. Və onları da bütün Azərbaycanda gedən proseslərə, işlərə qatılmanın çox vacibdir. Biz hər kəsə həm təşəkkür edirik, eyni zamanda uğurlar arzu edirik və inanırıq ki, bu kimi tədbirlər, bu kimi mərasimlər Azərbaycanda inklüziv cəmiyyət ideyasının daha da geniş yayılmasına və əlilliyi olan şəxslərimizin, sağlamlıq imkanı məhdud olan şəxslərimizin öz bacarıq və potensiallarını göstərməsinə böyük bir imkan yaradacaqdır. Qeyd edək ki, martın 14-dən 22-sinə dək Birləşmiş Ərəb Əmirliklərinin Abu Dhabi şəhərinə keçiriləcək Xüsusi Yay Olimpiya oyunlarında dünyanın 170-dən çox ölkəsini təmsil edən 7000-dən artıq xüsusi olimpiyaçı iştirak edəcək. Azərbaycan oyunlarda 56 idmançı ilə 10 idman növündə təmsil olunacaq.